Gördüyünüz bu tarixi binada yaradıcı və istedadlı gənclər həm yaşayırlar, həmçinin də fəaliyyət göstərirlər. Onların isə yalnız bir istəkləri var, bu bina sökülməsin. Bəs görəsən, burada nə baş verir? Ümumiyyətlə, bu bina nəyə xidmət edir? Bu və digər suallara sujetimizdə aydınlıq gətirməyə çalışacağıq. Biz binaya çoxdandan xoşumuza gəlmişdi, çünki çox gözəl gördüyünüz kimi çöldən çox gözəl görünüşü var və biz istəyirdik ki, bu binaya necəsə olarsa yeni bir nəfəs gətirək və Salam Sinemanın burada yerləşməsi təbii ki, çox yaxşı bir ideya kimi səsləndi və fevral ayında bəli dediyim kimi keçdik bura. Biz indi yaşayırıq deyəndə, biz indi yaşayırıq çünki biz istəyirik ki, bina sökülməsin, ona görə biz təbii ki, keçidini çəkirik gəlin deyək. Yüngül biz təmir elədik, biz bu binaya köçməmişdən əvvəl təbii ki, və sərgin açılışında tamam başqa cür görünüş var idi. Birinci mərtəbədə bizdə aktiv idi. Novruz bayramında biz bir hardasa 5 günlük, 3 günlük daha doğrusu daha biz getdik, bir şəhərdə deyildik, öz ailələrimizlə idik və gəldik, gördük ki, artıq yer yoxdur. Biz təmir edəmişik, Salamın üzvləri. Salamın indiyənə kimi bir 10-15 və yaxud da indi bu dəqiqəyi desək isə 100-dən çox üzvü var. Çünki biz dəstəkləyənlər çox oldu. Siz dediniz ki, restorasiya işləri olunur da siz tərəfdən nə qədər ümumilikdə pul xərclənir? Yəqin ki, 5000-in və 10000-in arasında. Ümumiyyətlə, hansı bir qurumlardan gəlib yoxlayıblar ki, siz burada nə işlə məşğul olursunuz? Məsələ, uca baş verəndə bura çoxlu qurumlar gəliblər. İcra hakimiyyəti bura gəlib. Sonra kim gəlib, polis bura gəlib, polis bilirdi hansı qurumlar işi. Yox, bax, bu məsələlər olmamışdan qabaq, ümumiyyətlə. Yox, biz, yox, belə qurumlar gəlib, məncə yox. Bilirsiniz də, bu bina başqa adama məxsusdur və siz çıxmalısınız bu binada. İş burasındadır ki, biz bu binadan çıxmaq sözü, biz bu binadan çıxmaq istəmirik. Çünki biz bilirik ki, biz bu binadan çıxsaq, bu bina söküləcək. Bu binanın yerində başqa bir yeni tikili bir bina tikiləcək. Biz onun olmasını istəmirik. Biz tariximizi qorumaq istəyirik. Və çox yaxşı olar ki, tariximizi qorumaqla yanaşı olaraq Salam Sinema bu binada qalsın. Amma təbii ki, yenə də ən əsası, bu bina bizim tariximizi təmsil edən bir amildir. Və bunun qalması bizim üçün vacibdir. Biz gözləyirik ki, sadəcə rəsmi şəkildə bu elan indi çıxsın və ondan sonra baxaraq da, bəlkə biz sahiblə danışa bilərik, bəlkə, mən bilmirəm, bəlkə bu dövlət, mən bilmirəm.